Bu gözlərdə dünyanın kədəri toplanıb. Bəzən o baxışlar yalnız bir məqsəd üçün zillənər qapıya. Son ümid yeri kimi görər hər açılan qapını. Hər gün, hər saat, hər dəqiqə bir xoş xəbər gözləyər. Çünki içəridə dərdinə çarə gözləyən xəstə övladı yatır. Hansı ki, son ümid yeri xeyirxah insanlardır. O yaşlı Fatimə Məlikovanın xəstəliyi haqqında valideynləri 2 ay bundan əvvəl xəbər tutublar. Uşağın tez-tez dişinin dibindən gələn qanla onun xəstəliyi də üzə çıxıb. Daha sonra müayinələr aparılıb. Və məlum olub ki, Fatimə aplastik anemiyadan əziyyət çəkir. Artıq 2 aydır ki, ətrafında baş verənlərə xəstə xana çarpayısından baxır. İmkanlı şəxslərə köməyim istəyirik uşağa görə. Onun sağ olması üçün. Halsızlıqdan nə istədiyini belə bizə deyə bilmədi. Həkimlər uşağa təcili, 10 gün müddətində ilik köçürülməli olduğunu deyirlər. O əməliyyat da yalnız ölkə xaricində mümkündür. Ailənin əli hər yerdən üzülüb. Ən pisizə odur ki, Fatimənin bacı-qardaşı da ona donor ola bilmir. Övlad sahibi olanlardan, bütün xalalardan, bibilərdən, əmilərdən, dayılardan qardaşımız da yoxdur. Buna dayılıq eləsinlər, buna əmirlik eləsinlər, buna dəstək olsunlar, kəmək olsunlar. Az bir müddətdə bu körpəni vəziyyətdən çıxardıq. Xayir eləyirik. Yaşı az olsa da arzuları böyükdür Fatimənin. Dərslərindən hər zaman əla qiymətlər alan bu balaca qız dəqiq elmlərə meyil göstərir. Kompüter mühəndisi olmaq arzuluyor. Onun bu arzusunun reallaşması isə sizin telefonunuzun düymələri qədər yaxındır. Əlinizə telefonunuzu alaraq ekranda gördüyünüz 051-669-2816, 051-687-2733 nömrələrini yığaraq Fatiməyə yardım edə, onu yenidən həyata bağlaya bilərsiniz. Onun sağlamlığına qovuşacağı günün sevinci isə ölçüyə gəlməzdir. Və tam əminliklə deyə bilərik ki, bu sevincdən mütləq sizə də pay düşəcək. Bu xeyirxah, savab əməliniz cavabsız qalmayacaq. Odur ki, bu balaca Fatimə balaya kömək əlinizi uzadın ki, xeyirxahlığınızın işıqları gələcək həyatınızda sizin bələdçiniz olsun. Hürəliyeva, Feyruz Rasimoğlu, Space.